Bugün Prezident İlham Əliyev sabiq təhsil naziri, Azərbaycan Milli Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanovu birinci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edib. Bununla bağlı Qaynar Info'ya açıqlama verən Misir Mərdanov sevincini belə bölüşüb. Sabah 75 yaşım tamam olacaq. Ölkə başçısı məni 60 yaşımda şöhrət, 75 yaşımda da birinci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif etdi. Bu, ən böyük hədiyyəm oldu. Prezidentimiz hər zamanki kimi mənim sadə əməyimə çox böyük qiymət verdi. Cənab Prezidentə özümün və ailəmin adından təşəkkürümü bildirirəm. Allah ona can sağlığı versin. Azərbaycanımızın uzun illər xoşbəxtlik gətirən rəhbəri olsun. Məhz onun komandanlığı altında torpaqlarımız işğaldan azad edildi. Hazırda azad olunan ərazilərimizdə tikinti, quruculuq işləri gedir. Mən də hər zaman bir əsgər kimi prezidentimizin tapşırıqlarını yerinə yetirməyə hazıram. Misir Mərdanov bildirib ki, birinci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif olunması onun üçün gözlənilməz olub. Evdə oturmuşdum, institutdakı köməkçimlə zəng gəldi və təltif olunmağıma görə məni təbrik etdi. Əvvəlcə inanmadım. Sərəncamın linkini göndərəndən sonra inandım. Qeyd edək ki, Misir Mərdanov 1998-2013-cü illərdə təhsil naziri olub. 2013-cü ildən AMEA-nın Riyaziyyat və Mexanika İnstitutunun direktoru vəzifəsini tutur.